Azərbaycanda bu şəxslərə uşağa görə hər ay 240 manat verilir. Valideyn himayəsindən məhrum olmuş uşaqların müəssisəyə yerləşdirilməsi zamanı onların fikirləri, maraqları, etnik mənşəyi, müəyyən dinə və mədəniyyətə mənsubiyyəti, ana dili, təhsili və tərbiyəsi üçün daha əlverişli şərait və yerləşdirmənin uşaq üçün təhlükəsizliyi nəzərə alınır. Bu barədə Sosial Xidmətlər Agentliyindən bildirilib. Qeyd edilib ki, eləcə də uşağın sağlamlıq vəziyyəti qiymətləndirilir. Uşaq səhiyyə müəssisələrində müvafiq tibbi müayinələrdən keçirildikdən sonra aidiyyəti üzrə müəssisəyə yerləşdirilir. Uşağın yaşı, sağlamlıq vəziyyəti, istək və mənafeləri, bacarıqları və digər xüsusiyyətləri nəzərə alınmaqla fərdi inkişaf planı tərtib edilir. Fərdi inkişaf planında uşağın emosional və psixoloji vəziyyəti ilə əlaqədar tədbirlər də öz əksini tapır və sosial işçi tərəfindən uşaqlarla mütəmadi iş aparılır. Uşaqların qohumlarına qəyyumluğa, himayəyə və qohum olan şəxslər olan himayədar ailəyə verilməsi imkanları araşdırılır. Bu mümkün olmadıqda uşağın övladlığa verilməsi üçün prosesə başlanılır. Övladlığa götürmə çərçivəsində valideyn himayəsindən məhrum olmuş sağlam uşaqlara görə aylıq 240 manat, 18 yaşınadək əlilliyi olan uşaqlara görə isə 600 manat məbləğində aylıq müavinət ödənilir. Həmin uşaqlar himayədar ailəyə yerləşdirildikdə isə sağlam uşağa görə aylıq ödəniş 355-395 manat, 18 yaşınadək əlilliyi olan uşağa görə isə 500-650 manat təşkil edir. Himayədar ailəyə verilmiş uşaqlara mövsümi geyimin alınması üçün 200 manat məbləğində rüblük müavinət də təyin edilir.